Göydən düşən işıqlar mənə toxunmur artıq. Cənnət yox kimi görünür, amma içi yanır. Dua edən əllər titriyir, səslər boğulur. Cənnətdə xaos var, mələklər yorulur. Cənnətdə xaos var, mən orada itmişəm. İşıq məni çağırır, amma söndürüb getmişəm. Mələklər susurlar, yollar tükənib, sözlərim yanır, ruhum çöküb. Hər dua çiynimdə ağır daş kimi durur. Sevginin qanadı qırılır, kölə dönür, sovrulur. Səssiz qışqırıqlar içimdə çırpınır. Cənnətin qapısında şeytani izləri görünür. Gülüşlər qızıl deyil, paslanmış qapı səsi. Xatirələr yandırılır, damarlarımda od nəfəsi. Bir tərəfim dua edir, bir tərəfim ölür. Hər nəfəsimdə cənnətdə qaranlıq görünür. Göydən enən işıq indi gözümü ağrıdır. Ümidim küllə dönüb, küldə içimə yağır. Sözlərimdə qan var, səsimdə yorğunluq. Cənnətdən qaçıram, amma içində dolu qaranlıq. Əl uzatdım işığa, işıq geri çəkildi, geri çəkildi. Cənnətdə xaos var, pəncərələr çatlayır. Sakitlik çökür, amma ürəyim ağrıyır. Mən hələ də gəzirəm, içimdə savaş. Cənnətdə xaos, bu nə paradoks. Ümidlərlə döyüşdüm, ümid məndən bezdi. Hər addımım boşluq, yollarım gizli. Cənnətdən qaçdım, amma özümə çatmadım. Mələklər kölgə oldu, qanadları titrədi qorxudan. Onların içində də yaman qorxu varmış. Bəlkə də cənnət deyil, beynimin dərin izləri. Bəlkə də mən yaratdım özümü boğan yerləri. Sözlərimi göyə atdım, göy cavab vermədi. Hisslərim külək kimi gəldi, sonra da getmədi.